Bəli, Qazaxıstan sel və daşqınlarla mübarizəsini davam edir. Dünən axşam saatlarında Petropavlovsk ən çətin anlarını yaşadı. Çünki insanların bir neçə gündür yaşayış məntəqələri ətrafında qurduğu sədlər və dambaların heç biri sel sularına tab gətirə bilmədi. Nəticədə o ərazidə olan evlərin hamısı damına qədər su altında qaldı. İnsanlar isə təxliyə olundular. Həmçinin vəziyyət ölkənin Akmola vilayətinin Atbasar rayonunda da çətin olaraq qalır. Şəhərin 19 küçəsini su tamamilə basıb. Bu arada Jabay çayının səviyyəsi 5,5 metrdən 5 metrəyə enib. Bu isə ondan xəbər verir ki, sel suları artıq geri çəkilməkdədir. Lakin bir sıra vilayətlərdə vəziyyət kritik olaraq qalır. Bəzi rayonlarda isə daşqınların ikinci dalğası gözlənilir. Söhbət Akmola, Atırau, Şərqi Qazaxıstan, Qərbi Qazaxıstan və Şimali Qazaxıstan vilayətlərindən gedir ki, burada da zəruri tədbirlər həyata keçirilir. Əraziyə hərbçilər, polislər və könüllülər cəlb olunur. Ümumiyyətlə qeyd edim ki, ən çətin vəziyyətlərdən biri də elə məhz Şimali Qazaxıstan vilayətində mövcuddur. Burada son məlumata görə 910 yaşayış evi su içindədir. 5000-dən artıq insan yaşadığı evi tərk edib. Belə vəziyyət bir sıra regionlarda gördüyünüz kimi çətin olaraq qalır, lakin bir sıra rayonlarda da sular artıq geri çəkilir. Biz isə Astava komandası olaraq vəziyyəti nəzarətdə saxlayırıq. Hələlik bu saatda bizim çatdıracaqlarımız bu qədər. Buyurun, sözü yenidən sizə ötürürəm.